Studiyamızda Azərbaycan Alpaqut Federasiyasının regionlar arası inkişafı üzrə vitse prezidenti Rafiq Qasımov, Azərbaycan Alpaqut Federasiyasının texniki məsələlər üzrə vitse prezidenti Cəfər Cəfərov və bizim döyüşçülər bugün bizim proqramımızda, studiyamızda bu döyüş sənətini nümayiş etdirəcəklər. Dünya çempionu, məşqçi Elsevər Puri, məşqçi Abasəli Abasov, Bilginalp Elmir Beyputov, Bilginalp Tural Hüseynov, Alpataç Nəsib Hüseynli, Alpataç Sənan Əlicanov, Alpataç Məhəmməd Əli Məmmədov, Alp Əli Rüstəmli və Alp Ruslan Zaporodskov. Hoş gəlmişsiniz, sabahınız xeyir olsun, hamınızı salamlayırıq. Buyurun dostlar. Dostlar, hoş gördük. Sabahınız xeyir. Necəsiz, hoş gəlmişsiniz. Sizi görəndə adam o döyüş əzmini, döyüş ruhuna köklənir də. Xüsusilə ağla və qara geyimdə olan alpaqutlar, alp sözü döyüşçü deməkdir. Qut isə müqəddəs sözündən tərcümədə müqəddəs döyüşçülər mənasını verir və Turan coğrafiyasında çox geniş yayılmış məşhur döyüş növlərindən biridir. Buyurun, sizi eşidirik. Rafiq müəllim, Cəfər müəllim, elə sizdən başlayaq. Siz dəfələrlə bizim proqramımızda qonaq olmuşsunuz və günü gündən sizin federasiyada hiss edirəm ki, gənclərimizin sayı artır. İlk növbədə Mədəniyyət Televiziyasının rəhbərlərinə, kollektivimiz adından, Alpaqut kollektiv adından, Ümumi Alpaqut ailəsi adından öz təşəkkürümüzü bildiririk ki, dəfələrlə buyurduğunuz kimi Mədəniyyət Televiziyasının efirində olmuşuq və bugün də Mədəniyyət Televiziyasının canlı yayımındayıq. Bugün burada biz Alpaqut Turan döyüş sənətinin özəlliklərindən, əlimizdəki oxlardan, yaylardan və döyüş sistemlərindən söhbət edəcək. Gördüyünüz kimi, keçən dəfəkindən fərqli olaraq, burada işlər yüngül ekiprofkenlə, yəni belə desək, döyüş geyimlərlə, əlcəklərlə, ayaq qorucularlə və s. müxtəlif növ əlcəklərlə çıxıblar. Yəni, bu ona ibarət ki, burada idmançılarımız, məşqçilərimiz döyüş növlərindən nümayiş edətdirəcəklər və biz o döyüş növlərini mən izahat verəcəm ki, hansı döyüş növlərindən hansı geyimlər və s. istifadə olunur. Mən istəyirəm, Nalə, hansı nüansı toxunum, əziz qonaqlar. Burada, baxın, Bilginalp. Bilginalp və Alpataç var. Onların fərqləri. Alp var. Bunlar nəyinə görə fərqlənir bir-birindən? Niyə ki, Alpaqut adı? Alpaqut döyüş sənəti haqqında televiziya kanallarında da, ümumiyyətlə, sosial şəbəkələrdə çox bu barədə söhb edirik. Alpaqut Turan döyüş sənəti bildiyiniz kimi, təkrarən deyim. Qədim türk sözü daha Alpaqut. Yox, təkrarən deyim ki, Alpaqut Turan döyüş sənəti ümumiyyətlə, türk dilli xalqlara, Turan coğrafəsinə və xüsusən Azərbaycana məxsus olan və eyni zamanda beynəlxalq arenalarda, beynəlxalq səviyyədə yarışlarının təşkil olunan müasir döyüş növləri ilə sintez olunmuş yeganə döyüş sənətidir ki, hətta bütün hüquqi haqlara görə Azərbaycana məxsusdur. Və bunun terminləri qədim göçtürkülərin türkçəsindədir. O saydığınız Bilginalp, Alpataç, Alp və s. ilaxır. Məsələn, idmançı, hər hansı bir idmançı ilk olaraq salona gəldiyi halda heç bir sınav, imtihan keçməmiş Alp adlanır. Yəni, sadəcə döyüşçü. Sonra adlanır Alpataç. Alpataç, yəni döyüşçü ataların yolu ilə gedən, bu yolu davam etdirən döyüşçü. Sonra Bilginalp. Bilginalp isə bilikli döyüşçü. Bilginalp. Yəni bilikli döyüşçü. Ondan sonra işte qara kəmər sıralamaları gəlir. Yarğan, Tegin, Şad, Kürşad, Yabqutun, Yabqı və s. Deməli, birinci gəlir qara kəmər, sonra? Yox, birinci ağ kəmərdən başlayır. Yox, yəni ən üst kateqori qara. Üstün kateqori 10-cu qara kəmərdir. Bəlkə biz artıq... Onda hələ var. Ora çatmaq məsələsi var. Nümayişə bir praktik görüntülərə başlayaq. Başlayaq dostlar, musiqimiz gəlsin. Birinci oxlardan başlayacaq, yoxsa... Oxların yanında dayanmaq təhlükəlidir. Siz birinci oxlardan başlayaq. Yaxşı oxlardan başlayaq. Onu vurgulayım ki, Alpaqut döyüş sənətinin 5 sistemi var. Onlardan Ayça, Batur, Caymaz və Qurşaq sistemləri döyüş sistemləridir. Kaçut sistemi silahdan istifadə, silahsız müdafiə, özünü müdafiə, self-defense belə deyəcək sistemdir ki, bu ox atma, ondan sonra şəmşir, qılınc oynatma və s. bunlar kaçut sisteminə aiddir. Biz burada Cəfər Teqim, mən, məsələn, Bilginalp Məhəmməd Əli, biz ox atma nümayiş etdirəcək. Digər döyüşçülərimiz, idmançılarımız isə həm Ayça, həm Batur, həm Caymaz və həm də Qurşaq sistemindən döyüşünü nümayiş etdirəcək. Dostlar, sadəcə bir qeydimiz var ki, dekorasiyadan bir qədər ehtiyatlı olaq və çünki oxların atılmasında da xüsusi təhlükəsizlik qaydaları qorunmalıdır. Oxları məsafə yaxın olsa da olduğuna görə sürət atmayacaq, sərt davranmayacaq, yüngül. Buyuraq, zəhmət olmasa. Oxları ümumiyyətlə...
onu da vurgulayım ki, oxlarımız ənənəvi oxdur. Yəni sportiv idman oxları deyil. Ənənəvi oxdur və oxların da... Ənənəvi, yəni real oxdur. Real oxlardır, ənənəvi türk oxlarıdır. Qədim üsulda düzəlmiş oxlardır ki, oxların da libreləri var. Silahların kalibrları olduğu kimi. Məsəl üçün, belə deyək də, adi ov tüfəngi 32-16... Məsələn, 20 nömr ov silahları olduğu üçün oxların da öz libreləri var. Hal-hazırda bizim əlimizdə olan oxlar 40-45 arası libreli oxlardır. Məsələn, 40 var, 42 var, 45 var. Amma böyük oxlar var ki, məsəl üçün 60 libreləri, 55 libreləri onları çəkmək da atmaq da çətindir. O daha böyük sahələrdə atmaq üçündür. Və eyni zamanda kiçik libreli, kiçik uşaqlar üçün öyrətmək üçün oxlarımız var ki, 15 libreləri, 20 libreləri oxlarımız da var. Çox sərrast, yumşaq və rahat şəkildə oxlar hədəfə yönəlir. Tutma qaydası var ki, məsələn, oxu belə iki barmaqla filan yox. Ox, bu iki barmağın, burada operatorımız göstərə bilər, bu iki barmağın, məsələn, baş barmaqla başa barmağın arası üstdən oxun arxa hissəsinə qoyulur. Baş barmaq keçir oxun altına, başa barmaq ipin digər tərəfindən baş barmağı tutur. Yəni, biz oxla ipi bir yerdə saxlayırıq. Əslində, oxu tuturuq, ipi yox. Bir çəkirsən, bıraxdıqda, çəkirsən və əlini açırsan sadəcə. Siz oxunuz əyri nişanlayır. Onda oxu dəyişəm. Ədəb yaxşı idi, amma nişan bu, əla. Rejissorumuz o qədər dedi ki, bəsdir də. Qoy deyəndi. Məhməd alaq üstə. Nişan alaq. Rejissorumuz o qədər həyəcanlıdır ki, elə bir oxun qarşısında o deyəndi. Bizim gənc oxatanlardır, Məhməd alaq. Göstərin görək, dostlar. Yaxşı oxatır. Dostlar, yeri gəlmişkən, mən xüsusilə siz oxu nişan alın. Mən sadəcə qeyd eləmək istəyirəm ki, türk tayfaları köçəri olduğundan, döyüşdən öncə hətta ovlamaq üçün də xüsusi oxlardan istifadə edirdilər. Yəni, şərt deyil ki, kimisə, məsələn, nişan alasan, hədəfləyəsən, ovlamaq üçün də, quş-quşlamaq üçün də oxlardan istifadə olunur. Zərrət olduğu halda bunlar ovlamaq olar. Bəli. Zərrət olmadığı halda. Döyüş daha çox önəmlidir. Deməli, qeyd elədiniz ki, bir çox döyüş növünün sintezi var da Alpaqut döyüş sənətində. Ümumiyyətlə, müasir döyüş növləri ilə sintezi olunmuş qədim türk sənətindir. Və hansı elementlər götürülür? Misal üçün, boksdan, karatindən, belə deyək də, yəni müxtəlif döyüş. Ümumiyyətlə, bilirik də, oxşuyur elementlər. Element deyirik də, tutaq ki, bir yumruq. Bu yumruq. İstər boksda olsun, istər karatədə olsun, istər kickboksində və s. və Alpaqutun özündə bu yumruq bu formada atılır. Bir qaydası var. İstiqaməti birdir. Onlara qaydalar fərq olar. İstiqamət birdir, önə atılan yumruq. Məsələ orasındadır ki, gənclərimizə, yeni yetmələrimizə, xüsusən məşqələrə, yeni yazılan yeni yetmələrə o yumruğun istiqamətini hər bir müəllim öyrədir. Amma o yumruğun istiqamətini öyrədirsə, o yumruğun termin olaraq hansı dildə öyrədirik? Əsas məsələ orasındadır. Biri var ki, məsəl üçün, müxtəlif döyüş növləri var ki... İndi nədir o türk dilində? Müxtəlif döyüş növləri var ki, yumruqların, təpkilərin adlarını ilə adda məsəl üçün ilə dillərdə deyilir ki, gənclər onu əzbərləyir, amma onun heç nə olduğunu özü də başa düşür. Hansı dildən gəldiyini də bilmir. Məsəl üçün, bu Yapon dilində, belə deyək, cüki deyilirsə, bu bizim qədim göç dillərin üçün ox yumruq azlanır, ox yumruq. Sadə ox yumruq. Və yaxud ön təpik, məsəl üçün, bu Yapon dilində bu təpiyi başqa dil adlandıra bilər və gənclərə bu təpiyi başqa dildə ifadə elətdirmək olar. Amma yenə deyirəm, gənclər onun hansı dildə olduğunu mənimsəməsi var. Düzdür. Və bu tək Azərbaycan üçün yox, onu deyim ki, dünyanın 50-dən çox ölkəsində hal-hazırda Dünya Alpaqut Federasiyasının nümayəndələri var, Alpaqut Turan döyüş sənəti ki, keçirilir. Hansı ölkədə, harada Alpaqut Turan döyüş sənəti keçirilirsə, nətər ki, bizdə, məsəl üçün, və yaxud başqa ölkələrdə Yapon, İngiliz, Rus və s. idmanları keçirdiqsə, onların termilərini istifadə olunur. Və eyni zamanda olsun Pakistanda, Hindistanda, İraqda və s. başqa-başqa ölkələrdə bizim Alpaqut Turan döyüş sənətini tədris eləyən məhsislər, müəllimlər imtihanını keçmək üçün, bu kəmər dərəcələrini artırmaq üçün mütləq ki, bizim termilərdən istifadə edilsin. Bəli, ulduzlar dərəcədir, ulduzlar... 1, 2, 3, qara kəmərin 6-cı dərəcəsi deməkdir. Gənc altlarımızın nümayişinə başlayaq. Başlayaq, dostlar, Cəfər bəy. Nümayiş olunsun, Cəfər müəllim,
Dəvət eləyək, oxlarla bitsin, başlasın bizim döyüş. Dostlar, bir balaca arxaya kənara çəkilək, digər dostlarımıza şərait yaransın. Biz arxaya çəkilək, kimlər göstərəcək, meydanda qalsın. Nümunələr göstərəcəksə, meydanda qalsın. 4 parada, 2-2 də göstərə bilərlər, məsələn, hamısı bir yerdə işləyə bilərlər. Yüzü bu yana deyən Azərbaycan. Gəlin 2-2 başlayaq. İki döyüşçü arasında bir nümunə nümayiş elətdirsin. Daha bir cütlük də, bax burada işləyə bilərsiniz dostlar. Kesin işləyin. İşləyin biz kamera vasitəsilə onlar nümayiş Burada da işləmək olar əslində. Buyurun. Burada da böyüksün, yəni həkkam olaraq. Yeri gəlmişkən, bu ayaqlarda olan corabların bəzilərində rənglər qırmızı. Bunların önəmi var mı? Ayaq qorucularıdır. Araq, ayaq qorucularıdır. Siz çıxını qoymabilirsiniz ayaqlarınızı. Dostlar, burada gələ bilərsiniz. Onların yəqin ki, özünün xüsusiyyəti. Bu ayaqlarda olan buyurduğumuz rənglər, görürsünüz, əlcək, kəmər və jitki deyirlər, belə müasir dildə, amma ayaq qorucusudur. Ayaq qorucuları eyni rənglədir. Rənginə görə. Bu artıq təsnifat kəməri deyil. Var təsnifat kəmərləri, hansı ki, dərəcələrinə görə kəmər taxırlar. İdmançılar təsnifat kəmərləri, dərəcələrinə görə rəng taxırlar. Məsələn, göy, qırmızı, qara və s. Amma döyüş zamanı, döyüşdə idmançılar göy künc və qırmızı künc olduqlarına görə künclərə uyğun geyinirlər. Rafiq bəyəm, uşaqlar deyəsək, komanda gözləyirlər. Bəli. Komanda gözləyirlər. Onda siz komanda verin, başlasınlar. Başlaya bilərsiniz. Başladıq. Çaymaz sistemdir. Üçüncü sistemdir. Burada isə heç bir əlcək olmadan, ayaq qorucusu, digər qorucular olmadan sadəcə göy, qırmızı və atma, boğucu, qırıcı fəndlərdən istifadə olunur. Məsələn, Hüseynli Əli və Hüseynli Nəsib. Bunlar yumuşaq sistemindən istifadə edirlər. Təbii ki, burada şərait əl verməli olsun yumuşaq istifadə edirlər. Yəni ki, xüsusən də yarış qabağıdır. Ayın 20-si Ümumilli Heydər Əliyevin xatirəsinə 100 illər məhz olunmuş böyük yarışımız, baş şəhər açıq turniri keçiriləcək. Ona görə istəməzlər bir-birələsinlər. Orada gördüyümüz ayça sistemidir ki, əllərdə əlcək yoxdur. Bədənin istənilən nahiyyəsində ayaqla zərbələr olar, başada hətta, lakin əllə zərbə yalnız bədənin bu qurşaq və boğaz sistesi arasında istifadə olunur. Bu bir tərəfdə isə gördüyümüz sistem batur sistemidir, kəsik əlcəklərlə. Barmaqlardan istifadə, yəni tutma, boğma, qırma fəndlərindən istifadə eləmək üçün kəsik əlcəklərlə istifadə olunur. Yarğa Tegin Elsəvər Puri və Bilginalov Abbas Ali Abbasov. Bunlar isə batur sistemindən. Orada da həm batur sistemində isə boğucu, qırıcı fəndlər, ondan sonra atma fəndləri, əl-əyaq istənilən kontakt döyüş sistemi istifadə olunur və yəni belə müasir ingilis terminlərlə desək, mix fight, qarışıq döyüşünüzdür. Neçə yaş dönəmində gənclər müraciət edə bilər, məsələn, bu döyüş növü ilə məşğul olmaq üçün? Mən özüm məşğul edəcəm. Ən balaca tələbəm 5 yaşından. 5 yaş. Yəni təhlükəli deyil, 5 yaşlı uşaqların cəlb olunması mümkündür. Ən yuxarı yaş var mı belə kateqoriya? Yox, bizdə yuxarı yaş yox. Yoxdur. Məsələn, 50 üstü, 60 üstü, döyüşü məsələn qismində. Əgər sağlamlığa əl verirsə, sağlamlığa yerindədirsə, gəl məşğul ola bilər. Məşğul ola bilər. Oyun döyüşçülərimiz çox aktivdir və hiss olunur ki, müəllimləri tərəfindən... Yarış görmüş uşaqlardır. Dünya çempionları, dəfələr olan uşaqlardır. Yəni, çempionatda iştirak edən döyüşçülər sadəcə Turan dövlətlərdə məxsus olan xalqlar olur, yoxsa başqa ölkələrdə? Başqa ölkələrdə. Məsələn, Britaniyadan, Fransadan, orada da var. Almaniyadan var, İtaliyadan var. Əgər biz ağırcı fənddən istifadə edirsə, ağırcı fənd rəsmi nümayəndəmiz var. Orada döyüşlərdə çəki və yaş önəmlidir, yəni. Bəli, bəli, mütləq. Hələ öz çəki və yaş kateqoriyasından çıxı iştirak edir. Həssas nöqtələr döyüşdə hansı nöqtələrdir, yəni ki, ora toxunmaq olmaz? Döyüşdə bəli, bəli. Ümumiyyətlə, belə bir şey deyim ki, görürsünüz, müəyyən bu müasir dövrdə gənclərə təsir edən terminlər var, qaydasız döyüş falan. Ümumiyyətlə, qaydasız deyilən bir döyüş yoxdur, onu vurğulayım ki. Bütün idman zallarında döyüşlər qaydalarına öyrədilir, bütün yarışlar qaydalarla keçirilir. Adi bir xırda nüansa fikir verək, əgər döyüş meydanında hakim varsa, deməli o qaydaları qorumaq üçündür.
Bəli, qaydasız deyilən bir döyüş oldu. Bütün idmançılar qaydalarına düşür. Ona görə də Alpaqut Turan döyüş sənəti özünə məxsus xüsusi qaydaları var. Bəli, döyüşləri fərqləndirən əsas da yarış qaydalarıdır. Xüsusi qaydalarıdır. Onu vurğulayım ki, ümumiyyətlə Alpaqut Turan döyüş sənətinin döşək meydançası ümumiyyətlə dünyanın heç bir döyüş sistemində olmayan bir döşək meydançası var ki, iki hissədən ibarətdir. Aha. Məsələn, belə deyək, digər döyüş növündə 6-nın 6-ya, 10-un 10-a böyük bir döşək sistemi olursa, bizdə döşək sistemi iki hissədən ibarətdir. 3 metrənin 3 metriyə börü çevrəsi, aha, yəni qurt çevrəsi müasir ilə desək, börü. Aha. 6 metrənin 6 metriyə isə berkut çevrəsi, yəni şahin çevrəsi, qartal kimi. Əgər döyüşçü birinci dəqiqədə, aha, döyüş parasının birinci dəqiqəsində börü çevrəsində dayana bilmirsə, dayanıq gətirə bilmirsə, tab gətirə bilmirsə rəqibə, artıq ikinci dəqiqədə onun vuruşmasına, berkut çevrəsində vuruşmasına icazə verilmiş. Yəni uzunmuş hesab olunur. Yəni o balı artıq rəqibinə müəyyən bal verirsə, artıq o döyüşmür. Yəni berkut çevrəsi və börü və berkut çevrəsi. Deməli burada birbaşa döyüş meydanında atıldısa döyüşməlisiniz. Bəli, hakimlərin, hakim idmançıların ekiprofkasını yoxlayır. Yəni, nə baxımdan deyirəm? Çünki olur ki, bəzi idman növlərində müəyyən bir taktika filan işlədirlər. Hilə kimi ki, rəqibi yormaq ya... O idmansının özündən asılıdır. İdmansının təcrübəsindən asılıdır. Alpaqut döyüş sənətində xanımlar da var. Çünki keçən dəfə federasiyadan qızlarımız gəlmişdi. Yəni, türk xanımlarımız da heç də bu məsələdə kişilərdən geri qalmırlar. Həm oxatmada, həm bax belə əlbəyaxa döyüşlərdə. Sözsüz ki, bu döyüş növünün fəlsəfəsi də genişdir. Cəsurluq, məğrurluq, qorxmazlıq əks etdirən Turan dövlətinin məşhur döyüş sənəti dövü olan Alpaqut döyüş sənətinin nümunələrini biz burada gördük. Ədəbiyyat sözü ilə desək, qan su yerinə axır səhər çağının studiyasında. Sadəcə məşq. Turan döyüş sənəti adından da bəlli olduğu kimi hal-hazırda Turan coğrafiyasında həqiqətən çox geniş yayılmışdır. Bəli. Cənub Azərbaycandan tutmuş Qırğızistan, Qazaxıstan, Özbəkistan, bəli, Türkmənistan, bəli, hətta İraq, hətta Hindistana qədər. Yəni Asiya ölkələrini harda ki məskunlaşmış. Yox, ümumiyyətlə idmanın belə deyək milliyyəti bir dini irqi olmaz. İdman bütün ölkələrə gedə bilər. Bəli. Yəni deyirəm ki, hətta Hindistana belə gedib çıxıb. Yaxınlarda... Amma bu sevindirici bir məqamdır ki, bu türk döyüş sənəti... Məsələ burasında ki, çox sevindirici bir məqamdır. Əgər, çox sevindirici bir məqamdır ki, əgər, məsəl üçün, belə deyək, ağıllı baxımdan yanaşsaq, döyüş sənətlərinin bir xalqa, döyüş növlərindən söhbət getmir, xüsusən döyüş sənətlərinin bir xalqa, bir dövlətə, bir millətə məxsus olması, xüsusən hüquqi haqlarla da belə, yəni termilləri ilə, erarxi qaydaları ilə, ondan sonra geyim forması ilə, bu geyim forması hamısı başdan ayağa fəlsəfədir, üstündə olan naxışlarından tutmuş, cirənişlərindən tutmuş, sözüm nədədir? Bir xalqa məxsus olması digər ölkələrdə təbliğ olunursa, deməli bizim mədəniyyətimiz, irsimiz, irqimiz təbliğ olunur. Və eyni zamanda dünyanın hansı ölkəsində olur olsun, hamınız qalibsiz, hamınız qalibsiz. Yarışları keçirilirsə, o qaydaları hüquq haqlara sahib olamazsın biz. Azərbaycan olaraq, hüquq haqlara sahib olaraq bütün qaydaları biz qoyuruq və biz qoruyuruq. Təşəkkür edirik. Çox sağ olun, var olun hər biriniz. Alpaqut döyüş sənətinin nümayəndələrinin bir kiçik heyətini bura dəvət etmişik. Əlbəttə, federasiyada daha digər iştirakçılar var ki, biz sadəcə bir qismini bura dəvət etdik və döyüş nümunələrini sərgilədik. Bəli.